Azərbaycan əhalisinə sevindirici və şad xəbər gəldi. Bir neçə günə yeni sosial paket təsdiqlənəcək. Yeni tip koronavirus COVID-19 pandemiyasının yaratdığı durumla əlaqədar Azərbaycanda yeni sosial paket təsdiqlənəcək. Bunu Nazirlər Kabinetinin Mətbuat Xidmətinin rəhbəri İbrahim Məmmədov bildirib. Onun sözlərinə görə pensiyada olanlar, yaranmış vəziyyətlə bağlı işdən və təhsildən azad edilən insanlar, evdə otursalar, günahımızla işləyən məşğul olan insanların işləməsinə rahat şərait yaratmış olarlar. Amma onlar bunu etmirlər. Ona görə də dövlət məcbur olur ki, daha çox qaydaları sərtləşdirsin. Mümkündür ki, bu gündəlik işlə məşğul olub ailəsinə ruzi aparan insanlarında haradasa hərəkətlərini məhdudlaşdırır. Amma onu da qeyd edim ki, dövlət onları nəzərə alır. Çox tezliklə yaxın günlərdə, aprelin ilk günlərində hökumət həm fiziki, həm hüquqi şəxslər, həm də sosial müdafiə ehtiyacı olan qrupların sosial müdafiəsi ilə bağlı təklifləri qəbul edəcək və təsdiqləyəcək əhaliyə yardım olunacaq.